Dünyanın bir çox ölkəsində qastrol səfərində olan tanınmış Ukraynalı piyanoçu Antoni Barışevski Bakılı musiqi sevərlər qarşısında Özeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestri ilə birlikdə çıxış edib. Konsert Müslüm Magomayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyasında xalq artisti Yalçın Adıgözəlovun dirijorluğu ilə baş tutub. Azərbaycana ilk dəfə qastrol səfərinə gələn Ukraynalı piyanoçu Antoni Barışevski Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestri ilə birlikdə paytaxt klasik musiqi sevərləri qarşısında çıxış elədi. Müslüm Magomayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyasında baş tutan gecədə Rus klasik musiqisinin ən görkəmli nümayəndələrindən biri Sergey Rahmaninovun fortepiano və orkestr üçün 2 nömrəli konserti səsləndi. Üzeyir Hacıbəyli adına simfonik orkestri ilə ilk dəfə çıxış edirdim. Elə Yalçın Adıgözəlovun dirijorluğu altında çıxışım da ilk dəfə idi. Mənim ən sevdiyim Rahmaninovu ifa etdim. Konsert üzərində cəmi 2 gün məşğul. Konsertin ikinci hissəsində isə xalq artisti Yalçın Adıgözəlovun dirijorluğu ilə Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestrinin ifasında Çaykovskinin 6-cı simfoniyası səsləndirildi. Dahiyana əsərlərdir və çox gözəl bir solistimiz gəlib Ukraynadan. Görürsünüz, seyirci tamaşaçıncı qarşılayır. Ümidvaram ki, bugünkü axşam çoxların yaddaşında qalacaq. Mən orkestrdən çox məmnunam. Hamı canla, başla hazırlaşdı və bu olduqca çətin bir proqramı 3-4 meşqdə hazırladıq. Ümid edirəm ki, belə konsertlər Bakıda tez-tez olacaq və salonda oturan gənclər məni çox sevindirir. Məlumat üçün qeyd edək ki, dünyada ən çox tanınan və sevilən dahi rus bəstəkarı bu əsərini 1893-cü ildə 6 aya yazıb. Lirik, həzin xarakterli və insanı düşündürən bu ifa da filarmoniya üz tutan klasik musiqi sevərlər tərəfindən böyük maraqla qarşılandı.